Salam, xəbərlərə baxırsınız. Sərhədsiz reportyorlar Beynəlxalq Mətbuat Azadlığı Təşkilatı ötən gün basta.info.com saytının redaktoru Mustafa Hacıbəylinin barəsində çıxarılmış hökmü pisləyib. Təşkilatın bəyanatında Mustafa Hacılının şərti olaraq 5 il 6 ay azadlıqdan məhrum edilməsi absurd adlandırılıb. Mustafa Hacıbəylinin hökumətin devrilməsinə çağırışlarda sui-istifadə və vəzifə saxtakarlığında ittiham edən məhkəmə qərar alıb ki, əgər növbəti 2 il ərzində o yeni cinayətlər törətməsə, həbs cəzası çəkməyəcək. Bu müddətdə məhkəmə nəzarətində olacaq və xaricə çıxışı qadağan ediləcək. Avropa Məhkəməsi 2019-cu ildə Bakı həbsxanasında vəfat edən jurnalist Novruzəli Məmmədova görə Azərbaycan hökumətinə 24 min avro cərimələyib. Avropa Məhkəməsi fevralın 21-də Azərbaycanla bağlı növbəti qərarını elan edib. Novruzəli Məmmədovun ölümünə görə hökuməti cərmələyib. Söhbət 2009-cu ildə həbsxana xəstəxanasında vəfat etmiş 68 yaşlı jurnalist Novruzəli Məmmədovun işi üzrə şikayətdən gedir. 10 il müddətinə azadlıqdan məhrum edilib. Həbsdə vəfat edən jurnalistin işində iddia edilir ki, onun konvensiyanın 2-ci, 3-cü, 5-ci maddələri ilə qorunan hüquqlarına müdaxilə edilib. Məhkəmə hesab edir ki, mərhum jurnalistə münasibətdə onun yaşamaq, işgəncələrə, qeyri-insani rəftara məruz qalmaq, azadlıq və toxunulmazlıq hüququ pozulub. Hökumət mərhum jurnalistin ailəsinə 24 min avro ödəməlidir. Novruzəli Məmmədov 2008-ci ildə əmlaki müsaidərə olunmaqla 10 il müddətinə cəzasını ciddi rejimlə cəza çəkmə müəssisəsində çəkməklə azadlıqdan məhrum etmə cəzasına məhkum edilmişdi. O, 17 avqust 2009-cu ildə Bakı həbsxanasında vəfat edib. Fevralın 21-də Sumqayıt şəhərində baş verən avtobus qəzasında yaralananların 19 nəfəri Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasında müalicə alır. Bunu açıqlamasında xəstəxananın baş həkimi deyib. Bu arada hadisə anının görüntüləri də mətbuatda yayılıb. Sumqayıtda marşrut avtobusunun minik avtomobili ilə toqquşması nəticəsində xəsarət alanlardan 19 nəfəri Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasında stasionar müalicə alır. Bu barədə açıqlamasında xəstəxananın baş həkimi Rauf Sadıqov deyib. Baş həkim bildirib ki, xəstəxanada müalicə olunanlardan 6 nəfər reanimasiya şöbəsində, 13 nəfər isə palata şəraitində müalicə olunur. Reanimasiya yerləşdirilən 6 xəstənin vəziyyəti orta ağırdır, həyatı təhlükə gözlənilmir. Bugün həmin xəstələr də palataya köçürüləcək. Palata şəraitinə müalicə olunanlardan 5 nəfər bugün ambulator müalicəyə buraxılıb. Xatırladaq ki, fevralın 21-də hadisə Sumqayıt şəhəri Sülh küçəsində baş verib. Görürsən, milləti qırırlar, eyvə. Amnesty International Beynəlxalq Hüquq Müdafiə Təşkilatının susmağa məcbur etmək üçün hazırlanan qanunlar adlı yeni hesabatı təqdim olunub. Hesabatda Azərbaycanın da adı var. Ötən il bir çox hökumət məhdudlaşdırıcı qanunlar tətbiq etməklə, bürokratik əngəllər və həbs təhlükəsi yaratmaqla qeydələrə hücumları artırıb. Bu barədə Amnesty International Beynəlxalq Hüquq Müdafiə Təşkilatının susmağa məcbur etmək üçün hazırlanan qanunlar adlı yeni hesabatında bildirilir. Hesabatda Azərbaycan QHT-lərin hüquqlarının pozulduğu ölkələr sırasına daxil edilib. Azərbaycan, Çin, Rusiya kimi ölkələrdə QHT-lərin qeydiyyatı və hesabatlılığı ilə bağlı tələblər hazırlanıb. Həmin tələblərə əməl etməməyən cəzası həbsdir. Hüquq müdafiəçisi Rəsul Cəfərov bunun nə olduğunu yaxşı bilir, sənəddə deyilir. İnsan hüquqları klubunda fəaliyyətimə, nümayişlərdə iştirakıma görə məni həbs etdilər. Bir il yarım həbsxanada qaldıqdan sonra 2016-cı ildə azadlığa buraxılmışam, deyə Rəsul Cəfərov deyib. Həbs olunanlar təşkilatı bağlamağa, layihələri dayandırmağa və xaricə getməyə məcbur oldular. Azərbaycan hakimiyyəti vətəndaş cəmiyyəti institutlarının fəaliyyətinin məhdudlaşdırılması ilə bağlı ittihamları qəbul etmir. Azərbaycan əhalisinin siyahıya alınması oktyabrda olacaq. Siyahıya alınmanın yekunları 2022-ci ilin birinci yarısının sonlarında açıqlanacaq.
Azərbaycan əhalisinin növbəti siyahıya alınması bu il oktyabrın 1-dən 10-una dək olacaq. Bu barədə jurnalistlərə Dövlət Statistika Komitəsinin sədri Tahir Budaqov bildirib. Siyahıya alınmanın yekunları 2022-ci ilin birinci yarısının sonlarında açıqlanacaq. Anket vərəqlərinin işlənməsi yetərincə uzun prosedurdur. Bu prosesin bütün mərhələləri Nazirlər Kabinetinin təsdiq etdiyi planda əksini tapıb. Qeyd edək ki, Dövlət Statistika Komitəsinin son məlumatlarına görə Azərbaycan əhalisinin sayı 10 milyona yaxındır. Əhalinin siyahıya alınması 10 ildən bir keçirilir. Ermənistan həqiqətləri anlamalı və işğal etdiyi torpaqları Azərbaycana qaytarmalıdır. Bu fikri Milli Müdafiə Jurnalının baş redaktoru hərbi ekspert Igor Karatchenko bildirib. Bugün Azərbaycan ordusu dünyanın ən güclü orduları sırasındadır. Bunu açıqlamasında Milli Müdafiə Jurnalının baş redaktoru hərbi ekspert Igor Karatchenko bildirib. Onun fikrincə, Azərbaycan hərbi potensialının artmasına və inkişafına xüsusi önəm verir. Bugün Azərbaycanın hədəfi öz ordusunu yüksək dəqiqlikli silahlarla təchiz etmək istiqamətindədir. Təbii ki, bura hava hücumuna müdafiə sistemləri də daxildir. Rusiyada Azərbaycanın bu istiqamətdə bütün istəklərini yerinə yetirməkdə qərarlıdır. Hərbi ekspert qeyb ki, Ermənistan Azərbaycan torpaqlarını işğal edib. Dağlıq Qarabağ münaqişəsinin hər an alovlanacağını nəzərə alaraq, rəsmi Bakının Rusiya ilə hərbi əməkdaşlığı xüsusi önəm verdiyini deyə bilərik. Ancaq bununla belə, Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həll olunacağına, müharibəyə ehtiyac qalmayacağına ümid edirəm, deyə ekspert bildirib. Karatchenko vurğulayıb ki, artıq Ermənistan həqiqətləri anlamalı və görməlidir. Beynəlxalq hüquq normalarına əsasən, Azərbaycanın 7 rayonu və Dağlıq Qarabağ işğal altındadır. Hüquqi olaraq, bu torpaqlar Azərbaycana məxsusdur. İlk növbədə 5 rayon Azərbaycana qaytarılmalıdır. Məsələ burasındadır ki, Ermənistanda bu ssenari üzrə irəli getmək üçün sağlam düşüncə lazımdır. Ermənistan və Azərbaycan liderlərinin əhalinin sülhə hazırlanmasına sadiqliyi çox ümidverici siqnaldır. Bu sözləri Avropada Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatının baş katibi Thomas Greminger Viyanada çıxış zamanı deyib. Ermənistan və Azərbaycan liderlərinin əhalinin sülhə hazırlanmasına sadiqliyi çox ümidverici siqnaldır. Bunu Avropada Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatının baş katibi Thomas Greminger Viyanada ATƏT-in Parlament Assambleyasının qış sessiyasının açılış mərasimində deyib. Bir çox münaqişələrin uzun illərdir həll edilməməsinə baxmayaraq, onların nizamlanması yenə də mümkündür. Ümid edirəm ki, Dniestriyanı münaqişənin həllindəki irəliləyiş digər tərəfləri də regiondakı digər münaqişələri sülh yolu ilə həll etməyə yönəldəcək. Həmçinin Minsk prosesində də irəliləyiş görmək istəyirik. Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə nizamlanması istiqamətində işləyirik, deyə Greminger bildirib. Bugünlük və bu saatlıq bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.